Bura gəlmişik, bu yad vahşəmə, nəsə bizə icazə vermirdilər çəkməyə. Amma mən burada bir nəfərdən xahiş elədim ki, bəs mən bunun haqqında bir nəsə yazacağım. Ona görə xahiş elədim, icazə verin ki, buranı çəkim. O da nəhayət sağ olsun, icazə verdi buranı çəkməyə. Belə bir düzü bura o qədər vahəməlidir ki, adam belə içəri girsən sanki ağlaşma səsləri gəlir. Hamıya da belə bir telefon falan belə bir rasiya kimi bir şey veriblər. Və burada kodlar var. Həmin kodları yığırsan həmin şəkil haqqında, həmin adam haqqında, həmin əşya haqqında sənə məlumat verir. Çox gözəl sistemləşdiriblər buranı. Bunlar hamısı qovluqlardır. Səhv edəmləmsə, dünyasını dəyişənlərin qovluqları. Bax, bunlar hamısı. Bəziləri itib, bəziləri qalıb. Hətta burada əşyalar var. Məsələn, insan boğazın, yahudilərin o ölçüləri. O ölçülərdə bilirlər ki, məsələn, bu adam yahudidir. Boğazın ölçmə sənəsi, burun məsafə, burunun deşikləri arasında məsafələri və s. Çox. Nə məlumatda nə qədər televizorlar yerləşdirilib və hər şey haqqında ətraflı məlumatı öyrənmək olur burada. Çox böyük bir muzeydir. Həddindən artıq böyük muzeydir. İçəridən ağlaşma səsləri sanki gəlir. Bu dünyasını dəyişənlərin bir hissəsinin şəklidir o. Onlar haqqında məlumatlar verilir.